Salam, sabahınız xeyir xanımlar, necəsiniz? Bu vlogum 2021-ci ilin son vlogudur. İnşallah 2022-ci ildə gözəl-gözəl vloglarla qarşınızda olacaq. Dəstəyiniz üçün də sizə təşəkkür edirəm. Sizi bayram münasibəti ilə təbrik edirəm. Allah evlərinizi ruzili bərəkətli eləsin. İlimiz uğurlu, düşərli gəlsin inşallah. Uşaqlarım bugün tədbir yox, yəni sinifdə kiçik bir çəkiliş olacaq. Valik hazırlaşıb. Hamısında təbrik edirik, təbrik edirik, təbrik edirik. Sadəsi var idi də, partlatdınız. Ha? Sadəsi. Ay valla, bəçim. Şarımı tutum, əlini qoy cibinə. Bir də Salihə aparıram, qaydandan sonra da hazırlıqlara başlayayım. Uşaqlar balaca olanda bağçalar üçün düzəldirdim, amma qalmayıb. İndi baxıram ki, karabukanın içində yeni yer aksesuarlar içində də yoxdur. Demək ki, paylaşıb. Bizə lazımdır ağ corab və siz düyü mərci də eləyə bilərsiniz. Mən belə sintifondan istifadə edəcəm. Şərf kimi də siz evdə əgər qəşək parçalarınız varsa istifadə edə bilərsiniz. Məndə qara düymə olmadığına görə belə boyalardan istifadə edəcəm. İşləmirəm, amma. İşləmir. Yaxşı, bu taxıram, qızsın. Taxıram. Bizə lazım olacaq tapança kilik. Yəni şərfi yapışdırmaq üçün. Yəni, burada işləmədi, var, apar tax. Həmin bu yerinə düyünləyirik. İstəsəz rezin də vura bilərsiniz. Ay, şuna bak. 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 Ay, şuna bak
Bu da son halı qızlar. Evdə hazırlayacağımız praktik bir oyuncaq. Qızlar, keçdim tortu hazırlamağa. Bu tort çox asandır. 4 yumurta, 4 xörək qaşığı pesox, yəni təpələmə doldurmaq şərti ilə 4 təpələmə doldurmaqla xörək qaşığı un, qabartma tozu, vanil və reseptə var idi ki, orada 2 xörək qaşığı qaynar su tökülür. Mən etmədim. Bilmirəm, bir dəfə eləyərəm, görək necə çıxır. Qorxdum ilk dəfə üçün. İndi yaxşı çıxdı. Düzdür, hamısını çəkə bilmədim. Çox da gec başlamışdım. Saat 12 işləmişdi mən tortu hazırlayanda. Çox effektsiz kameranın çəkişi, çox effektsiz idi. Artıq bitirirəm, burada görürsünüz qızlar. Amma bəzəməyin az-az yerlərdən çəkmişəm. Çünki çox qəşək görsənmirdi mətbəxtə. Qonaq otağında yenə ışıq düşürdü, amma mətbəxtə yaxşı deyildi. Bəzəyin qızlar evdə yenə, siz bilirsiniz ki, mən praktik üsullara qaçıram. Evdə olan belə aksesuarlardan istifadə elədim. Görürsünüz, bu uşaqların yeni evdə kalustuk idi. Onun üstündə qəşəng aksesuarlar vardı. Bu şəkillərdə uşaqlara hədiyə sumkaları verirlər. Oradan götürmüşəm, bəyəndim. O şəkilləri beləcə dəyərləndirdim. Qızlar, videomun sonudur. Bu da Valihinə Salihin sizə bayram təbriki. Salih şiirdən meyxana qoşub, atası ilə birlikdə oxuyur. Bu da bizə, sizə bayram təbrikimiz olsun. İliniz uğurlu, düşərli gəlsin. Sağ olun, salamat qalın. 2022-ci ildə gözəl bloqlarda görüşərik. Gözlə, mən də gözlə. Ha?